Abşeron rayonunun Qobu qəsəbəsində ailə məişət zəminində hamilə həyat yoldaşını bıçaqlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis baş leytinantı Nurlan Əliyev bildirib ki, hazırda Abşeron rayon polis idarəsində təhqiqat araşdırması aparılır. Xəsarətin dərəcəsinin müəyyən olunması üçün müvafiq ekspertiza təyin edilib. İş üzrə toplanmış materiallar baxılması üçün məhkəməyə göndəriləcək. Qeyd edək ki, Abşeron rayonunun Qobu qəsəbəsində ailə məişət zəminində dava düşüb. Nəticədə 19 yaşlı xanım yaşadığı evdə həyat yoldaşı Alim Nərmanov tərəfindən bıçaqlanıb.